Qurtuluş 93. Bağçalı evlər yaşayış kompleksinin arxa tərəfində. Həyət evimi satışa çıxardıq dəyərli izləyicilərimiz. Elə bir ünvandır ki, 525, 535, 569 nömrəli avtobuslara çıxışı var. Nəzərinizə çatdırım ki, kompleksin arxa tərəfində yerləşir. İlk ona görə çəkilişə bu hissədən başladım ki, görəsiniz ki, otaqlar və otağı bölən bu dəhliz necə genişdir və digər kürsülük otaqlardan kvadratının və yerləşmə yerinə görə fərqlənir. Xarici görünüşün göstərim sizə. Baxın, xarici görünüşü bu formadadır. Nəzərinizə çatdırım ki, bu ərazidə boş torpaq tapmaq belə bu dəqiqə çətin məsələdir. Çünki Masazırda Əlağa Vahid prospekti məscidə yaxın bir ərazidə yerləşir. Gözəl qiymətlə təklif olunur kupçalı evdir və digər ən üstün cəhəti isə çox hündür bir zirzəmsinin olmaqdır. Baxın, hündür bir zirzəmsi var, yəni adam boyundan da hündür, 2 metr hündürlüyündə zirzəmsi var. Işığı bir dəqiqə yandırın. Baxın, belə bir hündür zirzəmsi var. Otaqlara keçid mövcuddur. Baxın, rigerlər betondan atılıbdır. Nəzərinizə çatdırım ki, dəyərli izləyicilərimiz, evimizə ilkin qiymət 66 min manat təklif olunur. Real alıcılarla qiymətdə razılaşmaq olacaq. Həyət tam etdaşlarla döşənilib, qaz, su, işıq hər birisi mövcuddur. Kürsüsünü də gördünüz. Kürsü demək olmaz, qaraj hündürlüyündədir. Otaqları bölən dəhliz bütövlükdə istifadə olunan təchiz olunubdur. Real alıcılarla qiymətdə razılaşmaq olacaq. Baxın, mebel arası döşənilib, pəncərə öz həyətyan sahəsində açılır. Üzbəüz yerləşən qonaq otağımız. Maşallah, qonaq otağımız da genişdir. 66 min ilkin qiymətdə real alıcılarla razılaşmaq olacaq. Sənəd qupçadır. Evimizə baxış keçməyiniz üçün günün istənilən vaxtı açarları bizdədir. Yarım saat əvvəlcədən xəbər eləsəniz kifayət edir. Masazırda qalırıq, nə vaxt istəsəniz baxış keçirdə bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər. Satışda bu qiymətə belə bir ev yoxdur.